Baxın da Azərbaycan onlara bax bu da. Bax. Ermənilərin o şərəfsizdə silah su satırlar. Bax. Bax silah su satırlar. Ambarı atıb qaçanlar. Şərəfsizlər. Bunu qoyub qaçan nə qardaşım? Bunu qoyub qaçan deyirəm arvad uşağından qoyub qaçan. Zaman müharibədə su satmamış. Şu su satan barı var qatır. Bax ey bax. Çəkil çək. Buna bax ey buna. Aç. Aa buna bax aç. Bunların var yox. Salafan salafan silahlar yalnız. Qaqa.